Hörmətli tamaşaçılar, verilişimiz davam edir. Çox maraqlı söhbətimiz var idi. Məclislərdən danışırdıq, haram məclislərdən söhbət oldu. Bütün nöqtələrin hamısını dediniz. Əgər əlavə edəcəyiniz bir şey varsa, buyurun. Sözsüz ki, bəhs elədir ki, yəni biz buna çox nümunələr, misallar göstərə bilərik, amma biz bununla kifayətləndik. Mən keçirəm sonraki suala. Toy məclislərindən söhbət açılmışkən, sual soruşurlar ki, bəziləri deyirlər ki, biz qohumların toy və şənlik mərasimlərində iştirak etməsək, onlar incirlər. Hətta aramızda küslülük və kin küdurət yaranır. Bəs İslam şəriətində qohumluq əlaqələrinə çox önəm, dəyər verilir Bəli. Və önəmlidir. Elədir. Bunun hökmü nədir? Bəs hansı? Bəli, daha aydın desək, biz qeyd etdik ki, yəni sualda haram və yaxud halal məclis olduğu qeyd olunmur. Çünki həqiqətən də İslamda ümumiyyətlə silə-i rəhm, yəni qohumlarla əlaqə çox önəmlidir. Hı -hı. Qohumlarla əlaqəni bərpa etmək, qohumları yoxlamaq, onlarla yaxşı münasibətdə olmaq İslam tərəfindən yəni, çox təkid olunan bir əməllərdəndir və hətta silə-i rəhmi kəsmək özü haramdır. Və bəzi incəlikləri var ki, onlar yəni ayrı bir bəhsdir deyə mən çox da dərinliyinə getmirəm. Yəni hər məclisdə belə deyək ki, haram hesab olunmadığı üçün söhbət elə bilirəm ki, bu sualda məhz şərab və rəqsin, haram musiqilərin və ləğv və ləyib olan hesab olunan məclislərdən gedirsə, bunu əvvəl şəri cəhətdən qeyd etmək istəyirəm. Daha sonra bizim cəmiyyətimizdə, yəni insanların İslam dinindən və şəriətindən xəbərsiz olduğunu nəzərə alaraq, bəzi nöqtələr və daha doğrusu desək, texnologiyalar təqdim edə bilərik ki, tamaşaçımıza istifadə edə bilsin. Şəriət sözsüz ki, icazə vermir bu yerdə. Biz yəni həmin məclislərdə iştirak edək və şəriətdə hətta qeyd olunur ki, qohumların inciməsi və yaxud da narahat olması səbəb deyil ki, biz bu məclislərdə iştirak edək. Yəni biz qəti surətdə bu məclislərdə şəri cəhətdən iştirak edə bilmərik. Haram məclis olduğu üçün iştirak edə bilmərik. Amma bunun başqa yolları var ki, yəni biz elə edə bilərik, elə davrana bilərik ki, yəni, qohumlar arasındakı əlaqə də kəsilməsin. Çünki müsəlman şəxsin qohumları ilə əlaqəsi çox önəmlidir ki, zaman keçdikcə, insanlar bizimlə oturub durduqca, bizdən daha yaxşı münasibət gördükcə, əlbəttə ki, günah müqabilində susmaq, razılıq əlaməti olmasın deyə bəzi məqamlarda, yəni, əmr-i bi məruf və nəhyəz münkər də lazımdır. Amma ümumi halda bizi nə qədər sevsələr və bizim tərəfdən nə qədər yaxşılıq görsələr, sözsüz ki, insanlar bir o qədər də bizim yəni etiqadımıza doğru gələcəklər. Bunu nəzərə alsaq əgər, yəni bizim qohumlarla əlaqəni kəsməməyimiz çox halda zəruridir. Biz əgər qohumlarla əlaqəni kəsilməsini istəmiriksə, neçə yollardan istifadə edə bilərik? Zəng vasitəsilə təbrik deyə bilərik və yaxud da toy məkanına getməmişdən öncə evə gedib, məsələn, qabaqcadan təbrik deyə bilərik və hətta hədiyyəmizi təqdim edə bilərik. Və hətta bizim bu rəftarımız bəzən səbəb ola bilər ki, insanlara, yəni bizim zahirdə bu əməlimiz özü əmr-i bi məruf və nəhyəz münkərdir. Bu kimi şeylərdən biz istifadə edə bilərik və yaxud da daha sonradan öz mövqeyyətimizi ki, zatən bilirlər və dəlilimizi yumşaq şəkildə deyib insanlara çatdıra da bilərik. Amma şəriətimizdə belə bir qayda var ki, yəni bunu ümumi olaraq qeyd edirəm ki, bilsinlər, vacibat və haram məsələsində bizim hətta vəlimiz olan şəxslər belə narazı olsalar, biz onları əxlaqi cəhətdən qırmadan və ədəbsizlik etmədən, tərbiyədən kənar rəftar etmədən itaət etməməliyik. Amma əxlaqi nöqtələr çox önəmlidir və Məsumə xanım bir nöqtəni qeyd eləmək istəyirəm. Ən təəssüf doğrucu məsələ budur ki, əksəriyyət, yəni tərcümə olunan kitablarda fikhi cəhətdən şəri hökmlər
qeyd olunur. Amma bizim hətta İslamda bilirik ki, əqaid, əhkam, yəni əqaid bəhsi var, fiqh var, yəni şəriət hökmləri və daha sonra əxlaq var. Əxlaqın özünün də ayrıca şəri hökmləri var ki, çox təəssüflər olsun ki, əksəriyyət bundan bixəbər olur. Yəni bizim bir haram məkandan və yaxud da kiminsə bizi haramı, məsələn, valideyn də ola bilər ki, desin ki, hicabı aç. Mən sənə icazə vermirəm. Biz gələk bu yerdə valideynə itaət etməyək, öz yolumuza davam edək. Amma valideynimizə valideyn olmamaq şərti ilə ədəbsizlik və bəzən hətta olur ki, hansısa ağır bir sözlər desinlər. Onun müqabilində biz cavab qaytarmamaq, çox təmkinli olmaq şərti ilə gərək davam edək. Yəni bizim əxlaqımız çox önəmlidir bu yerdə. Bunu da gözdən kənara qoymayaq. Çünki bəzən biz cəmiyyətdə görürük, yəni haqlı olan tərəf, yəni bir övlad əgər hicaba gəlirsə, hicab taxırsa, elə bilir ki, valideynə ixtiyarı var ki, artıq hər nə cür istəyir söz desin, çünki bu haq tərəfdədir. Yəni bunu biz gərək nəzərə alaq. Eləcə də qohumlarla münasibətdə də lazım deyil ki, biz onlara hörmətsizlik, ədəbsizlik edək. Tərbiyənin çərçivəsində, bəli, tərbiyə çərçivəsində yumşaq şəkildə öz dəlilimizlə deyə bilərik ki, bu səbəbdən mən iştirak edə bilmirəm etiqadıma əsasən. Amma təbrikə gəlmişəm və yaxud da zəngdən təbrik eləyə bilərik. Bu mövzu haqqında bütün nöqtələri dediniz, əgər qeyd edəcəyiniz başqa bir şey də varsa... Qeyd edəcəyim məsələ budur ki, dində bu barədə çox yəni incəliklər var, çox sual-cavablar var. Hətta hədisdə gəlir ki, "Əddəxəlu fi əməli qavmin fəhuvə minhum." Bir şəxs, bir qrupun, bir qövmün əməllərində şərik olduğu zaman artıq onlardan olur. Biz yəni bu üzdən, yəni hədislərimizə əsasən, dinimizə əsasən iştirak edə bilmirik bu məclislərdən. Olmasa bizə də xoş deyil ki, qohumlarla aramıza fasilə düşsün belə məclislərdə. Çox sağ olun Kövsər xanım. Kövsər xanım, bəli. Son söhbətinizdə çox gözəl bir nöqtə vurğuladınız. Dediniz ki, bizim əxlaqi cəhətdən kitablarımızda və hətta əxlaqi nöqtəyi nəzərdən bizim əhkamımız var. Bəli. Yəni, əxlaqda da haram, halal məsələləri var. Bu haqda daha çox izah eləyərdiniz tamaşaçılarımıza. Bəli, mənim özümün yəni İslamda çox şirinlik duyduğum, şirinlik hiss etdiyim və mənə çox cazibəli gələn bir mövzudur bu və eyni zamanda düşünürəm ki, biz müsəlmanların cəmiyyətində çatışmayan, yəni kəm olan bir məsələdir ki, əgər bu da yerində olsa, deyərdim ki, necə ki, Əhl-i Beyt özü deyir ki, bizim sözlərimizi insanlara çatdırın kəlmələrdən başqa bir şeylə, yəni rəftarvuzla. Əgər bir müsəlman insanda, heç demirəm xanımda, bir müsəlman şəxsdə, ümumilikdə bu əxlaqi dəyərlərə əhəmiyyət verilsə və yerində hər şey istifadə, düzgün istifadə olunsa, zənginləşsə, zinətlənsə əxlaqi baxımından, inanın ki, deyərdim ki, bəlkə də dünyada hara getsək, insanlar yəni İslama doğru cəzb olardı. Çünki həqiqətən də Əhl-i Beytin o qədər cazibəsi var ki, bugün əgər insanlar Əhl-i Beytdən qaçırlarsa, yetəri qədər Əhl-i Beytə doğru gəlmirlərsə, deməli, bu da buradakı müşkül də müsəlmanlarda olub ki, düzgün çatdıra bilməyiblər nə isə. Və hətta bizim gözəl və dəyərli yəni alimlərimizdən, filosoflardan olan Ustad Misbah Yəzdinin yəni gözəl və dəyərli kitabı var bu zəmindəki, Quranda əxlaq kitabı. Hətta yəni dərinliyə gedəndə Peyğəmbərin həyatına baxdığımız zaman əxlaqda, Qurandan çıxarılmış əxlaqda bir müsəlman şəxsin hətta təbiətə nisbətdə özünün vəzifələri var. Yəni, susuz ağacın yanından belə rahat şəkildə keçə bilməz. Hədəfsiz hər hansı bir gülü qoparıb yerə ata bilməz. Bildin ki, insanı hətta təbiətlə davranışda, hətta heyvanlarla davranışda düzgün və gözəl şəkildə davranışa dəvət edir. Bir dinin rəhbəri əgər İmam Həsən kimi özü, yəni onu tamaşa eləyən hansısa bir heyvana, hansısa bir məxluqa özündən öncə yemək verirsə, bu o deməkdir ki, həqiqətən görün insanlarla rəftarda biz nə qədər diqqətli olmalıyıq.
Yəni insanlarla həqiqətən də, çünki bizim ictimai əxlaqımız var, fərdi əxlaqımız var və təbiətə nisbətdə əxlaqımız var, Allaha nisbətdə, ibadətdə əxlaqımız var ki, bunlar hamısı önəmli nöqtələrdir və bir müsəlman şəxs eyni ilə necə ki şəriətə riayət edir, əxlaqi dəyərlərə də əhəmiyyət verməlidir. Qeybətdən, həsəddən çəkinməlidir və öz əxlaqını ən gözəl zinətlərlə zinətləndirməlidir ki, ən üstün yəni əxlaqa sahib olan peyğəmbər bizim peyğəmbərimizdir. Və yumşaq əxlaqa sahib olan peyğəmbər bizim peyğəmbərimizdir. Məxsusən də təbliğatçı olan şəxslər və yaxud da hər hansı bir məkanda idarəçi olan şəxslər. Məxsusən idarəçi deyəndə belə başa düşülməsin ki, bir tək iş yerlərində, ailənin içində müdiriyyət kimdədir? Bəydə. Məxsusən bəylərin özü belə əxlaq bəhsinə çox diqqət yetirməlidirlər ki, belə sanmasınlar ki, sadəcə və sadəcə xanıma aiddir ki, sakit olsun, belə yaxşı davransın, elə davransın. Bütün hamısı bəylərə də şamildir. Bu yüzden de bu çok değerli bir mevzudur ve çok şirin bir mevzudur ki, hatta yani Peygamberin ahlakına bakanda bir uşaqla necə salamlaşır, hatta ağacın arkasında belə gizlənirlər ki, Peygamber salam verə, Peygamberden qabaq salam versinler Peygamber'e, Peygamber yine de önceden salam verir. Yani bakın, bir ümmetin Peygamberi uşaqla uşaq kimi, böyle böyük kimi, yeni yetməklə yeni yetmə kimi necə davranmaq lazımdır, hamısına dəqiqliklə riayət edir. Bu çok güzel. Və mən düşünürəm ki, əgər bu düzəlsə cəmiyyətdə, həqiqətən də hamı İslam'a üz tutar. Çox gözəl danışdınız, çox gözəl izah elədiniz Kövsər xanım. Bizim dəvətimizi qəbul etdiyiniz için təşəkkür edirəm. Əziz izləyicilərimiz, bizi izlədiyiniz üçün təşəkkür edirik sizdən. İnşallah gələn verilişlərdə görüşmək ümidi ilə hamınızı Allaha tapşırıram. Sağ olun, salamat qalın.